Salamlar hamızı, hoş gördük. Çatır olsun bacanlı bir evli, Azerbaycanlılar. Nefçi, adlı sandığı, kullarımızdan da, mehen kullarımızdan da onları karşılamak her şey için çatırdı. Yakışan uçuları var. Bu hamısını da bazıdan uşaqlara bildirmişdi. Necə oynayacağımızı bildirmişdi. Şükürler olsun ki, bəzi boşluqlarımız oldu, ama bu da nisbi olarak biraz heyecan var idi. Elbette ki, nefçinin de hazırlıkları məncə yaxşı səviyyədə idi. Ama şükürler olsun ki, bugün qələbə bizim tərəfdə oldu. Mən uşaqları təbrik edirəm, yaxşı mübarizə apardılar, sona qədər mübarizə apardılar. Hansı ki, mənim üçün çox vacibdir. Biz epizodik olarak arkada oturduk, hatta 10 nöfer kalandan sonra ben açık futbol oynamak hoşlayıram ve hemen 10 nöfer kalanda belə hatta biz presi gedirdik, kabağda rəqibi sınmağa çalışırdık. Çalışırdık ki, həmişə də çalışmışam ki, həmişə rəqib tərəfdə oynaya, üstünlüyü bizdə olsun. Yəni, məşqçi olarak yəni, iki növbə deymişim. Bəli, Abdullah milli komandada zədələnmişdi. Düzü zədəsi var, sadəcə olaraq ehtiyat edirdik ki, onun üçün böyük təhsil edilir, yəni bugünkü onda olması. Belə deyək, istirahat verdi ki, bərk olsun, inşallah da onun yanında artıq. Belə deyək, 2-3 günlük yüngül zədəsi var. Bir xatırı bu möhkəmi ölçüdür, ben onu yanında təhsil edirəm. Bəli, onun cinahı qoyduruz, nə də biraz riski qoyduruz ki, heç hansı da fərq oynaya bilər və yaxud da olacaq. Bəli, risklərimiz hələ çox olacaq, amma heç bir şeydə çəkinmirik, qorxmuruq. Sadəcə, hər bir futbolçu mənim üçün bütün pozisiyalarda oynamalıdır. Yəni, düşdüyü mövqe, yəni, istər-istəməz. Yəni, elə ola bilər ki, arxa müdafiəçilərimiz 6-8 nömrədə də oynaya bilər, 10 nömrədə də oynaya bilər. Yəni, hamı hazır olmalıdır. Yəni, bu total futboldur, yəni istərsən mən bütün mövqələrdə oynamağı bacarmalıyım. Bu qələbiyyə görə xüsusi mükafat olacaq mı? İnşallah onu rəhbərlik verəndən sonra biləcəyik, amma belə deyim, xüsusi bir hazırlığımız da yox idi bu oyuna ki, deyim sənə ki, biz Nəticəyə qarşı çox ciddi hazırlaşırdıq belə yerdə. Sadəcə bir turnir cədvəlindəki bir oyun kimi çıxdıq, qələbə qazandıq, inşallah rəhbərlik hansı mükafatı verərsə, onunla kifayət edəcək. Araz Naxçıvan hansı pillədə olsa biz sizi qana edərdik? İnanırsınız, hər hansı bir pillə barəsində heç düşünmürəm. Sadəcə hər oyun bugünlə yaşayıram və sabaha baxıram. Bugün maksimum komandama nə etmək istəyirəmsə etməyə çalışırıq, onu edəcəyik. Və hansı pillədə qərarlaşacaq, bunu çempionatımızın sonunda biləcək. Amma maksimum nədirsə onu etməyə çalışırıq mümkün. Bir Azərbaycanın məşqçisi, pro məşqçisi, Azərbaycanın ən qoca klubunudur və onun baş məşqçisi Azərbaycan da çox tanımış, onun turaya qalib gəlir. Bu anda Azərbaycan özlüyündə nə istəyir? Heç bir şey inanırsınız, həqiqətən heç bir şey istəyirəm. Heç qolun özündə də belə böyük sevincim olmadı. Çünki mənim çox önəmli olan o qol deyil, nəticədir. Komandam nəticə qazanırsa sevdirəm içində və özüm-özümə də bir dərs verirəm ki, nələrsə daha yaxşı bilmək olar. Yəni, bugün, deyim ki, dünənlə yaşamırız. Sadəcə olaraq, bugün elədiyimiz maksimum edib, ondan sonra qabağa baxırıq. Yəni, nəticə də məylə gəlşi gələcək. Yəni, Neftçinin hududu ya Qarabağ ucuzluq fərq etməz. Hər bir oyun bizim üçün, komandam üçün nə vacibdirsə eləyək, ondan sonra meyvə qalan baxaq. Yəni, bugün kimsə qudmaq mənə şöhrət gətirmir. Əsas olaraq 3 xal verir. 3 xal komandamın qələbəsidir, vacib olan bir şey. Vacibin durumu yaxşıdır, sadəcə olaraq gördüyünüz kimi
neçin oyuncularla qiymətləndirirəm ki, çox yaxşı həmin mövqedə Ozomiç kimi futbolçular, yəni Qaran Öz olsun, istər-istəməz onlarla uşaqları böyük təzyiq edirlər. Yəni Vadim də ki, bilirsiniz ki, uzun illərdir böyük futbolda yox idi, onu yeni-yeni Azərbaycan futboluna geri qaytarırıq. Düşünürəm ki, böyük zərəsi yoxdur, həkim bildirdi ki, böyük zərəsi yoxdur, sadəcə mikro zərəri ola Çok teşekkür ederim.